Nə gördün ki bu dünyada? Gənc yaşında solan Sərxan. Üzündəki o saf gülüş üzündəcə donan Sərxan. Zaman necə amansızmış. Etimatsız, gümansızmış. Düşmənlərin amansızmış şəhadətə çatan Sərxan. Yağları biçə biçə. Öz canını saydın heçə. 60 gün, 60 gecə qar altında yatan Sərxan. Şəhadətə and içərlər. Sonu bəlli yol gedərlər. Şəhirlər ölməz deyərlər. Bizi görən, duyan Sərxan. Gözü yaşlı anan ağlar. Bacın ağlar, atan ağlar, sənə bütün vətən ağlar, eli ağlar qoyan Sərxan.